Rusiyada körpü uçdu, ölən və yaralananlar var. Belə bir başlıqlı məlumat diqqətinizə çatdırırıq. Belə ki, Rusiyanın Smolensk vilayətində üzərində iki avtomobilin olduğu Paninski körpüsü uçub. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyinin baş idarəsi bildirib. Dağılan zaman körpüdən minik avtomobili və yük maşını keçib. İlkin məlumata görə, insident nəticəsində 6 nəfər yaralanıb, bir qadın isə həlak olub. Körpünün uçması həqiqətən də vahiməli gəlir. Hər dəfə körpü üstündən keçəndə adam hərdən düşünür də belə xəbərləri oxuyanda ki, İraq-İraq. O körpünün üstündən gedəndə bir də təsəvvür elə ki, o körpü uçur. Özü iki avtomobilin üzərində iki avtomobil var imiş. O necə körpüymüş ki, yəni iki avtomobilin gücünə tab gətirə bilməyib. Hazırda o görüntüləri görürük. Bəli. Ona bax, ona bax. Bu yaxınlarda Amerika Birləşmiş Ştatlarında da körpü uçmuşdu suyun içinə. Hətta insanlar da həyatını itirmişdi. Balmitordakı o şeydə körpünün aşması nəticəsində həqiqətən də çox belə adamı vahiməyə salan bir hadisədir. Özü dəmir yolunun üstündən keçirmiş deyəsə. Yenidən yəni o görüntünü izləmək istəyərdim. O yük maşını necə keçir? Yenidən izləyirik. Demək ki, yük maşınının çəkisinə uyğun deyilmiş də belə çıxır ki. Dəhşətli dərəcədə yəni, dəhşətli dərəcədə. Bax, görsən o kişi qaçır. Bax, görüntüdə görürsənmi? Bəli, bəli. Demək ki, ani bir saniyənin söhbətidir ki, sağ qalıb, yoxsa o da o körpünün altında qalıb, dünyasını dəyişəcəkdi, həyatını itirəcəkdi. Bəli.